Addım Addım Türkiyə sənədli filmini izlədik. Çox maraqlıdır. 64 gün ərzində Türkiyənin 57 vilayətini necə gəzib dolaşıb çəkiliş aparmaq olardı? Bilirsiniz, Ennarə xanım, siz də Gənrə xanımdan uzun illər bərabər çalışmışsınız. Əlbəttə, dəfələrlə, dəfələrlə müsahibə almışam. Siz kitabda da söylədiniz ki, bir insan nə qədər öz həyatını öncədən görüb belə yaza bilər. Gənrə xanım hər zaman tələsirdi. Hər zaman tələsirdi və buna inanmayacaqsınız. Gənrə xanımı şəxsən mən həyatımda 4 saat, 3-4 saatdan çox yatdığını xatırlamıram. Mən bir söz deyəndə ki, yat, dincəl, deyirdi ki, nə qədər yatırsınız, o dünyada yatacaqsınız. O dünyada onsuz da yatacaqsınız. Yəni, hər halda yenə söylədim kimi, Allah insana öncədən öz həyatı ilə bağlı bir şeyləri hiss elətdirir ki, Gənrə xanım da bunu hiss eləyirdi. Mən 12 ildir Türkiyədə yaşayıram, ondan öncə Amerikada yaşadım və Gənrə xanım bilirsiniz, sürəkli, özəlliklə Xocalı, Qarabağ məsələlərindən bağlı hər zaman xaricdə, xarici platformalarda bizim bu haqq səsimizi dünyaya çatdırmaq üçün fəaliyyət göstərir. Mən Gənrə xanımı 12 ildə hesablasaq, bəlkə ki, ən çox gəldiyi ölkələrdən biri Türkiyə idi, sürəkli gəlirdi. Yəni, barmağın saylarından çox ola bilməz. Bəzən insanlar mənə deyirdi, ay, Gənrə xanım buradadır, sən necə qızsan, bizi görüşdürmürsən. Deyirdim ki, valla, mən Gənrə xanımı görmürəm. Ax, necə Türkiyədə, dedim, Gənrə xanım Türkiyədə də ölkə olaraq. Amma nə İstanbulda deyil, nə evdə deyil. Və hər zaman bəzən deyirdim ki, ax, mən sənə doymuram, sən necə bacısan, gəlirsən. Yaxşı-yaxşı deyirdi, gələcəm, bir gün qalacam və bu heç vaxt olmurdu. Bu 12 il ərzində biz onunla ya aeroportda görüşürdük, VIP-də, o zaman da yenə əlində kompüter, ətrafında insanlar 5-10 dəqiqə danışırdıq və ya İstanbula gəlib o gecə qalacaqsa, biz mütləq və mütləq axşamlar ya tələbələrlə görüşürdük və ya orada bizim fəaliyyət edən diasporamızla mütləq və mütləq hər zaman, yəni o axşam bərabərliyimiz də bir işə bağlanırdı. Deyirdi ki, sən mənim bacımsan, sən güclüsən, amma onların daha çox ehtiyacı var. Bu yaz mənim qardaşımın, böyük qardaşımın 50 yaşı tamam olurdu və bizim ailəcə hamımızın bir araya gəlməsi lazım idi. Gənrə xanım da bu Adım Adım Türkiyə proyekti üçün 2 ay yarım Türkiyədə olması lazım idi. Çünki 81 vilayət var və onların hər birini gəzəcəkdi və hər birində tarix abidələr, mədəni abidələr, ilə bağlı bir film həyata keçirəcəkdi və o belə qərara verdi ki, biz ailəcə birləşək, hamımız İstanbulda, qardaşımın da 50 idiyini qeyd edək və sonra siz də az da olsa ailə bir arada dincələrsiniz və mən öz işimi proyektimlə bağlı, öz layihəmlə bağlı hərəkət edəcəm. Və biz sadəcə ad günündə onu 3-4 saat görmə imkanı tapdıq. Ya, bu sizin onun üçün xaric, əsil bayramıydı da. Bəli, o da ki, bəlkə qardaşım, mənim atam Cavan rəhmətə gedib, biz böyük qardaşımı atamızı yerinə qoyuruq. Və o 2 ay ərzində mən Gənrə xanımı sadəcə İstanbulda çəkiliş edərkən gördüm. Və 2 ay yarım içərisində mən Gənrə xanımı görmədim. Telefon eləyirdim, yaxşı, gələcəm, söz verirəm və 57 vilayəti, bilirsiniz, maşınla, avtomobillə, yəni, gəzərək bir-bir çəkmək çox böyük bir enerji tələb eləyir. Özəlliklə bu yay, bilirsiniz, çox isti yaylardan biri oldu və Türkiyənin fərqli-fərqli bölgələri, həddindən artıq dərəcədə isti olan bölgələri, təhlükəli bölgələri və Gənrə xanım onların hamısına getdi. Yəni, 57 dənə vilayəti Gənrə xanım bitirdi. Onun digər qalan vilayətləri isə o sentyabrın 29-u yenidən qayıdacaqdı Türkiyəyə, hansı günü ki, o dəfn olundu. O 81 vilayəti bitirəcəkdir. Çox təəssüf olsun ki, o 81 vilayəti amansız ölüm izin vermədi, ömür vəfa etmədi.